Hər hansı bir seçki prosesində olduğu kimi hal-hazırki seçki prosesində də Mərkəz Seçki Komissiyasının təqdim planına uyğun olaraq bir çox deməli istiqamətlər üzrə bu cür tədbirlər həyata keçirilir. Naxçıvan Muxtar Respublikasında baş tutan mövcud tədbir aşağı seçki komissiyalarında seçki hüquq pozmaları ilə əlaqədar şikayətlərə baxılması və araşdırılması ilə əlaqədar yaradılmış ekspert qrupu üzvlərinə seçki qanunvericinin tələblərlə bağlı, həmçinin qarşıya çıxa biləcək hər hansı bir problemlərin aradan qaldırılması ilə bağlı müvafiq fikir mübadiləsi edilməsi ilə əlaqədar həyata keçirilən bir tədbirdir. Seminarda çıxış edən Mərkəz Seçki Komissiyasının üzvü Qabil Orucov seçki hüququnun pozulması ilə əlaqədar müraciət və şikayətlərə baxılması üzrə qanunvericiliyin tələbləri və şikayətlərin araşdırılması prinsipləri mövzusunda çıxış edib. Komissiya üzvü bildirib ki, seminarlar seçkilərdə vətəndaşların seçki hüquqlarını pozan hərəkətlərdən, hərəkətsizlikdən və qərarlardan şikayətlərin araşdırılması, dairə seçki komissiyaları nəzdində fəaliyyət göstərən ekspert qrupu üzvlərinin məlumatının artırılması, bilik, bacarıq və işgüzar vərdişlərinin daha da təkmilləşdirilməsinə hədəflənib. Mərkəz Seçki Komissiyasının digər üzvü Tofiq Həsənov seçki hüququnun pozulmasını iddia edən subyektlərin müraciətləri zamanı qarşıya çıxan məsələlər, şikayət və müraciətlərin xarakteri, eləcə də digər mühüm məsələləri ətraflı şəkildə izah edib. Qeyd edək ki, seminarda 6 dairə seçki komissiyasından 3 ekspert olmaqla 18 nəfər iştirak edib. Sonda fikir mübadiləsi və müzakirələr aparılıb, həmçinin iştirakçıları maraqlandıran məqamlara aydınlıq gətirilib. Naxçıvan Muxtar Respublikasında bildiyiniz kimi 6 seçki dairəsi üzrə seçkilər keçiriləcəkdir. Namizədlərin irəli sürülməsi, eyni zamanda bildiyiniz kimi ayın 13-dən başlayaraq toplanan seçki imzalarının dairə seçki komissiyalarına təqdim edilməsi prosesi başlanıbdır. Bu seçki məcəlləsinin tələbinə görə ən çox 50, ən az 30 gün qalmış müddətdə yerinə yetiriləcəkdir. Mərkəz Seçki Komissiyası tərəfindən ezam olunmuş əməkdaşları tərəfindən ekspert qrup əməkdaşlarına qanunvericiliyin tətbiqi, həmin seçki subyektləri tərəfindən verilən şikayətlərə baxılma qaydası izah edilmişdir.